turp bu hündürlükdədirsə, bu böyüklükdədirsə, ümumiyyətlə turpu yaşıl kütləsinə görə baxıb suvarmamaq lazımdır. Əsasən kök hissəsinə baxırıq. Baxın, kök hissəsinə baxırıq. Yumurlar əmələ gəlməyə başlayır. Suvarmaq lazımdır ki, yumurlarda böyümə baş versin. Və burada bütün turplar bu vəziyyətdədir. Yumurlar şişməyə başlayır. O ərəfədə də susuzluq çəkməsin. Torpağı qurudursa su vermək lazımdır. Yəni turpu bu vaxtı suvarmaq mütləqdir. Ümid edirəm ki, faydası olar. Sağ olun, var olun. Allah xeyrinizi versin.